O, yeni dövlətçilik konsepsiyasını irəli sürərək xalqımızın əsrlər boyu can atdığı həqiqi müstəqilliyə qovuşduran şəxsiyyətdir. Bu fikri ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş. Azərbaycançılığın aktual məsələləri, tədqiqat, elmi diskurs və beynəlmiləlləşmə adlı beynəlxalq elmi konfransda Bakı Slavyan Universitetinin rektoru Anar Nağıyev deyib bildirib ki, dahi şəxsiyyət dövlətçiliyimizi möhkəmlətmək üçün özünü sərkərdəyə, xalqı isə cəsur əskərə çevirmişdir. Ulu öndər müstəqil Azərbaycan Respublikası qurulduqdan sonra dövlətin müxtəlif istiqamətlərdə fəaliyyətini müəyyənləşdirmiş, onlar arasında əlaqələr yaratmışdır. Azərbaycan Respublikasının konstitusiyası hazırlanıb, referenduma çıxarılmış, dövləti və xalqı müdafiə etməyə qadir olan ordu yaradılmışdır. Dağılmış iqtisadiyyatı dirçəltmə istiqamətində davamlı işlər aparılmış, Azərbaycanın iqtisadi və siyasi istiqamətlərdə aparıcı ölkələrlə bağlılığı təmin edilmişdir. Həmçinin təhsil, təhsilli, elmi, mədəniyyəti yüksəltmiş, xalqın marağını hər bir işdə önə çəkmişdir.